Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı Müdafiə Nazirliyinin keçmiş mətbuat katibi polkovnik Eldar Sabiroğlu. Eldar müəllim, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun. Eldar müəllim, biz oğlu Zərdab rayon prokurorluğunun keçmiş müstəntiqi, hazırda həbs qəti imkan tədbirində olan, yəni nəzarət altında olan Rüfət Səfərovun aqibəti barəsində danışacağıq. Oğlunuz həbs olundu, Rüfət Səfərov həbs olundu. Oğlunuzun istifa verməsini birdən-birə və bu sistemə qarşı çıxmasını, ümumiyyətlə son addımlarını necə qiymətləndirirsiniz? Öncə bugün bizim xalqımızın, ölkəmizin hüzünlü günüdür. Sovet qoşunları Azərbaycana girərək Bakıda və ölkəmizin müxtəlif yerlərində günahsız insanları qətlə yetirmiş. Mən baş sağlığı verirəm. Qoşunur. Allah rəhmət eləsin. Amin. Oğlum Rüfət gəncliyindən müstəqil fikrinə yaşayan, öz düşüncələrinə uyğun hərəkət edən adam olubdur. Ancaq bu başdan mən bəyan etmək istəyirəm ki, onun bu addımı haqqında mənim xəbərim olmadı. Gecə saat 2-də mənə saytlardan birinin baş redaktoru zəhv oldu ki, belə bizə Facebook-la göndəribdi. Mən dərhal özünə telefon etdim. Oğlumdan bu yanlış addımın atılmamasını xahiş etdim və ona məsləhət gördüm ki, etmə bunu. Onun cavabı isə mənə bu oldu ki, ata, artıq mən fikrimi qətiləşdirmişəm və xahiş edirəm səndən dönə-dönə məni məcbur etməyəsən. Və siz necə qarşıladınız? Əlbəttə ki, bir ata kimi bu ömrünün bir neçə ilini bu hakimiyyətin yüngül formada desəm, təbliğatı ilə, ideoloji işinin istiqamətləndirilməsi ilə, formalaşması ilə məşğul olan bir adam kimi doğru dürüst mövqe seçmədiyini ona bildirdim. O da mənə qayıtdır ki, ata, indiyənə qədər mən sizə demirdim, partiyanın da bəzi istiqamətləri ilə mən razılaşmıram. O vaxta qədər bilmirdiniz. Qətiyyən. Nə anası, nə mən. Ola bilər bu fikirlərimi sığorta üçün həm siz, həm də bu televiziyaya baxan millət başa düşsün, elə başa düşsün ki, oğlumdur deyənə nəsə örtbastır hissi eləmək məqsədi güdürəm. İnandırım sizi, tam səmimiyəm. Amma Rüfətin ilk öncə atdığı bu addım, verdiyi bu bəyanat o qədər də səmimi qəbul olunmadı. Onu məhz sizin oğlunuz olduğuna görə qınayanlar oldu. Yəni o baxımdan ki, yəni atası bu hakimiyyəti daim müdafiə edib, inanmırıq ki, oğlu belə bir bəyanat versin. Bu fikirlərə münasibətiniz necədir? Mən haradasa sizin bu fikrinizlə razılaşa bilərəm. Bu mənim fikrim deyil. Ümumiyyətlə, laf o fikrə düşənlərin o fikri ilə mən razılaşa bilərəm. Çünki hamı eyni dərəcədə fikirləşə bilməz ki, düşünə bilməz ki. Bu elə istisna hadisədir ki, insanların konkret nəticəyə gəlməsi də bir qədər çətindir. Nədən baş verdi, niyə görə baş verdi? Niyə bu addımı attı? Çoxlu suallar meydana çıxır. Ancaq təəssüf ki, siz onu əvvəlcədən tanımamışsınız. O, tamamilə başqa xarakter sahibidir. Biz onu bəyanatından sonra tanıdıq, jurnalistlər olaraq. Və mən ona söylədim, oğlum. Mən həyatımın böyük bir hissəsini Ulu Öndər Heydər Əliyevin siyasətinə, onun siyasi irsinin müdafiəsinə, İlham Əliyevin siyasətinə həsr etmişəm, bunu insanlar düzgün başa düşməz. Gəl qayıt. Hətta yadınızdadırsa,
mən oğluma məktub, belə bir məktub yazdım. Bəli. O mənə dedi, ata, əgər elə çətindir sənin üçün, məni övladlıqdan çıxart, imtina et. Mən də söylədim ki, bəs mən səni dünyaya gətirəndə o fikirdə olmamışam ki, nə zamansa bir addım atarsan səni övladlıqdan çıxaram. Bu mümkün deyil, sən mənim əziz oğlumsan, mən çıxarda bilmərəm. Və beləliklə, hadisələr zəncirvari getdi, o bir sıra bəyanatlarla, açıqlamalarla çıxış etməyə başladı. İndi o günü həbsxanadan da bir açıqlama vəkilə verib, çap elətdirib. Razı deyiləm, amma o da insandı. Sual verə bilərsiniz ki, bunlar niyə baş verdi? Müxtəlif səbəbləri var. Həm o uşaqda, övladımda, uşaq deyirəm ona, övladımda məndən fərqli dünya görüş formalaşıb, onu heç kim onun əlindən ala bilməz, qadağan eləyə bilməz. Həm də mənə qarşı olan hücumlar onu çox narahat edirdi. Mənə söyləmirdi, anasına deyibdi. Bunun təsiri vardı. Bunun da təsiri vardı. Çünki o bəyanatında yazıb ki, mən ona görə istifa verdim ki, ölkədəki hüquqsuzluğa, qanunsuzluğa etiraz edirəm və burada böyük bir çəki özünü görsətməsə də atama qarşı olan təhqirlərə də dözmürəm. O, həm də burada məndən intiqam almaq. Bir məsələsi var. Siz bilirsiniz ki, mən Prezident Administrasiyasının rəhbəri... Uzun müddətdir, bəli. Sizin mətbuatda onunla bağlı yazılarınız gedir. Bəli, biz jurnalistlər olaraq izləyirik, oxuyuruq. Ramiz Mehdiyevi mən tənqid etdim. Özü də belə, yəqin ki, o siyasi hekayətlərimi, digər o informativ xarakterli məlumatlarımı, yazılarımı oxumusunuz. Mən fakta əsaslanıb deyirəm. Mən söhüş söymürəm, mən təhqir eləmirəm, deyirəm, budur, budur. Ancaq o da özünə oxşar insanları qoşdu bu işə və məni təhqir eləməyə başladılar. Ən yaramaz sözlərinə. Oğlum oxuyurdu, onu dözə bilmirdi. Təsəvvür edirsiniz ki, elə sözlər, elə ifadələr işlədiblər ki, mən onu burada dilə gətirə bilmirəm. Amma adını çəkdiyiniz şəxs sizin dəstək verdiyiniz hakimiyyətin bir parçasıdır. Yəni, bunun bir növ günahkarı da, yəni, sosial şəbəkələrdə, yazılanlardan beri götürsək, sizi hesab edirlər. Mən indi mənim haqqımda olanı söyləyəcəm. O bir parça haqqında da icazə versəniz, fikrimi deyərəm. Buyurun, deyin. O indi bir parçaya dönüb. Lakin Heydər Əliyev hərəkatı başlayanda o yox idi. Hətta Vəzirovun ilk plenumunda Moskvadan gəlmiş MK katibi Kapitanovun da iştirakı ilə böyük bir tarixi iclas keçirilib. Orada da bu iştirak edib. Vəzirov söyləyib ki, bu işlərin orada qalxıb belə deyib ki, mən sizə tam dəqiq deyirəm. Bu, Azərbaycandakı vəziyyətin bu cür şəkil almasında, bu cür hal almasında oturub burada Ramiz Mehdiyevin dərəni var. O da qalxıb ayağa deyib ki, Əbdürrahman Xəlilovic, o zamanki hakimiyyət qanundan kənar bizə tapşırıqlar verirdi, biz də yerinə yetirməyə məcbur iduq, buradakı komünist yoldaşlarımız durur, bilirlər. Və 87-dən 93-cü ilə qədər bu hərəkət küçələrdə, meydanlarda Heydər Əliyev, Heydər Əliyevin haqqını müdafiə eləmək üçün yaş sinzinin əleyhinə keçirilən tədbirlər, onların heç birində bu iştirak etmədi. Birdən-birə peyda oldu. Amma siz iştirak edirdiniz, eləmə? Bəli, mən hamısında iştirak etmişəm. Hamısında iştirak etmişəm.
Və mənim kimi insanlar da çoxdur. Məndən də əmək olanlar çoxdur. Amma bugün sizin əməyinizlə qurulan bir partiya və onun belə rəhbərliyi etdiyi bu hakimiyyət sizin oğlunuzu belə əlinizdən alıb həbs atır. Buna çox təəssüf edirəm. Mən ayın 15-də çox yüksək səviyyədə ad çəkməyəcəm bunu müzakirə etdik. Çox yüksək səviyyədə. Onların mənə sualları oldu, mənim onlara cavablarım, suallarım oldu. Və verdikləri ümiddən belə nəticəyə gəldim ki, onlar bu yola əl atmazlar. Lakin oğlumu bir saat, saat yarımdan sonra həbs etdilər. Mən aldandığıma görə özümü çox məyus hiss etdim. Yəni, məndən nə qorxacaqları var, nə mənim topum var, nə tüfəngim var. Mənə söyləyə bilərdilər ki, bu elə hərəkət edib ki, bağışlamaq mümkün deyil. Amma söz verib əməl etməmək, bu bir qədər anlaşılmazdır. Görün, həbs necə oldu. Deməli, tamamilə qeyri-qanuni, bu rüşvət məsələsi elədir ki, əldə gərək tutasan, maddi sübut. Bəli, rüşvət ittihamı ilə. Bəli, rüşvət ittihamı ilə də həbsxanaya atasan. Bunların heç biri olmadı. Zərər çəkmişlərlə üzləşmədən. Korrupsiya üzrə baş idarə iki nəfəri tapdı, sonradan gətirdi. Həbsdən sonra. Və məhkəmənin 5-dən 7 dəqiqəlik mühakiməsi ilə çıxardığı qərarla oğlum həbsxanaya getdi. 311-ci maddənin ən ağır maddəni rüşvət alma ona qoydular. 3 ay 26 gün. 3 ay 26 gün. Və bu hadisə də güya ki, 2014-2015-ci illərdə olub. Böyük bir sual meydana çıxır. O 2 ildə işlədiyi müddətdə nə üçün oğlumun bu hüquqa zidd olan hərəkəti açılmadı? Məhz bu addımdan sonra açıldı. Bəs necə oldu ki, baş prokuror Zakir Qaralov ona nümunəvi işin xidmətinə görə, müstəntiq kimi müsbət fəaliyyətinə görə fəxri diplomla, fəxri mükafatla təqdim etdi. Sonradan bu oğul rüşvətxor çıxdı. Axı bu rüşvətxorluğa qarşı üsyan edərək istifa verilmişdi. Şərləmədi deyirsiniz. Tamamilə doğrudur. Şərləmə mən o ifadəni ümumiyyətlə xoşlamıram. Qeyri-qanunidir. Sizə qəribə gəlirmi bu addımlar? Rüşvətə qarşı atılmış bu addımlar. Mənə çox qəribə gəlir. Çünki biz ailəlikcə bu sistemin müdafəsində olmuşuq. Mənim övladım bu addımı atıb, işdən çıxıb, çıxartmışsınız. Sonradan bu nə deməkdir? Yəni, deməli, səs çıxartmaq olmaz, söz demək olmaz, mümkün deyil, sözü də, səsi də bu cür həbsxanı yatıb zindanda. Yəni, siz bu sistemə qulluq etdiyinizə görə mi atılan bu addım sizə qəribə gəlir? Təkcə elə deməzdim. Çünki o cür düşünsəm, mən günahkar özümü hesab edə bilərdim və özümü heç də ayırmıram o həbsxanada olan övladlardır, insanlardır onlardan. Mənim fikrim, xidmətim qalsın kənara. Ümumiyyətlə, xidmət deyəndə indi adamın basıb gözünü çıxardırlar iki deşikdə. Heydər Əliyevin qardaşı rəhmətə getmişdi, Həsən Əliyev. Onun cənazəsi akademiyanın dairəvi stolunda, salonunda qoyulmuşdu. 60-70 nəfər adam var idi. Çıxardıb aparanda cənazəni dəfin etməyə 20-25 nəfər qaldı. İndiki vəzifədəki görürsünüz, yekə-yekə danışırlar. Heç biri yox idi. Və qalxdılar Ramiz Mehdiyevə, dedilər ki, fəlsəfənin üstündə çalışır. Gəlsə bəlkə ona baxıb insanlar gələr.
Onu gedib dəvət edənləri qapıdan təpi ilə vurub turlamışdı. Gedin qutardıq. Ümumiyyətlə, mən başa düşə bilmirəm. Ramiz Mehdiyevin bu amansız hərəkətlərinin qarşısını niyə alınmır? Onun bir məqsədi var. Kim birinciyə yaxındırsa, birinci kimi xoşduyursa, kim əsl Heydər Əliyevdirsə də çıxdaş eləyir. Mən sualı başqa formada verəcəm. İlk dəfə bu şərləmə halı ilə o Rüfətin həbsində rastlaşırdınızmı? Necə? İlk dəfə şərləmə halı ilə Rüfətin həbsində rastlaşırdınız? Yəni, çətin sualdır, amma cavabı var. Buyurun. Desəm ki, yox, ədalətsiz olardım. Bəs onda niyə səsinizi çıxarmırdınız? Yəni, onda mən səsimi çıxartmırdım, çünki işlədiyim sahə Müdafiə Nazirliyində elə idi ki, siyasi məsələlərə qarışmam biraz doğru deyildi. Doğru deyildi. Mən heç kimi arzu etmirəm, kimsənin övladı mənim övladımın aqibətini çəksin. Amma mən sənə dürüst bir cavab verəcəm. Buyurun. Allah sizin də övladlarınız böyüsün və belə bir çətinliklə üzləşməsin. Övladın şirinliyini onu da siz duyacaqsınız, nə deməkdir? O zaman o sualı verməyəcəksiniz. Yəni, övladınız həbs olunmasaydı, siz başqa övladı həbs olunanların fəryadını eşitməyəcəkdiniz. Nəinki eşitməyəcəkdim, o fəryada mən yanardım. O fəryadı mən içimdə yaşatmışam. Və çox təəssüf ki, mənim oğlumdan da, övladımdan da artıq dərəcədə günahsız olan adamlar bugün həbsxanadadır. Nə vaxt bilmirsiniz bunu? Rüfət istintak orqanlarından istifa verib çıxdıqdan sonra, yoxsa əvvəlcədən bilmirsiniz? Yox, sizin bu ritorik sualınızın mənasını mən başa düşmürəm və mübahisə etmək fikrim də yoxdur. Qətiyyən. Sadəcə olaraq, öncə bu sualdan qabaq dediyim sözə bir qədər diqqətli yanaşsaydınız, ikinci bu sualı verməzdiniz. Yəni, övladlarımla belə deyək. Övlad əlbəttə ki, şirindir. Siz elə danışırsınız ki, Roma papasından artıq Roma papası olmaq istəyir. Yəni, eşitməmişik, Eldar müəllim, hansısa bir övladı həbs olunan, şərlənərək həbs olunan, hansısa bir siyasi məhbusun adını çəkəsiniz, onun nahaqdan həbs olunduğunu dilə gətirəsiniz, bunu səsləndirəsiniz. Siz daim bu hakimiyyətin atdığı addımlara... Və düz eləmişəm bu hakimiyyəti müdafiə etməkdə, peşiman da deyiləm. Bundan sonra da fəaliyyətimi davam etdirəcəyəm. Çünki mən sizə %100 deyirəm. Və insanların xarakterini bildiyimə görə bugün Yeni Azərbaycan Partiyasından istifa verib çıxsam, siz mənə başqa sual verəcəksiniz. Bəs bu neçə illər işləyirdiniz, indi oğlunuza belə şey oldu, dözmədiniz, attınız. O sual başqa formada verə bilərəm. Böylə şeylər olur, əfəndim. Başqa formada bilərəm. Hansı formada söylüyorsunuz sizə deyək? Bu vaxta qədər heç bir haqsızlığa səsinizi çıxarmadınız, amma oğlunuz həbs olunandan sonra bu haqsızlığın olduğunu bəyan edirsiniz. Mən bu barədə iddiamı qəbul etmirəm. İddiam deyil, bu sadəcə sualdır. Sualınızı da ümumiyyətlə qəbul etmirəm və qərəzli hesab edirəm. Niyə? Ona görə də cavab verməkdən imtina edirəm. Amma bizə xoş olardı sizin bu cavabınız, ən azından səmimi etirafınız. Sizə xoşdur, mənə xoş deyil. Azad söz, azad fikir var. Hörmətlə yanaşırıq. Əlbəttə, mən də sənə hörmətlə yanaşırıq. Bundan sonraki, Eldar müəllim, bundan sonra hakimiyyətin atdığı bütün addımlara yenə də bəraət qazandıracaqsınız. Hakimiyyətin atdıqları addımlar deyəndə mücərrəd səslənir, absurd səslənir. Konkret siz desiniz... Hakimiyyətdə olan hakim Yeni Azərbaycan Partiyası... Mən hakim Yeni Azərbaycan Partiyasının strateji xəttini müdafiə edirəm və bundan sonra da müdafiə edəcəyəm. Və o fikirdə məndə yoxdur ki, oğlum bugün həbsxanadadır, 20-25 il bu siyasəti müdafiə etmişəm, indi
bu siyasətdən dönüm. Bu mənim nə əxlaqıma, nə mənəviyyatıma, nə də düşüncəmə uyğun gələn şey deyil. Və eyni zamanda cəmiyyətin də iddiamını mənə olan münasibətini əvvəlcədən hiss edirəm ki, belə bir addım atsam, çox haqlı qınaqlara tuş gələ bilərəm. Düşün, siyasət dinamik olduğu kimi, dəyişkən olduğu kimi. Düşüncələr də dəyişkəndir. İnsanların bugünkü düşüncəsinə inanıb, sabah hər hansı bir addım atmaq qeyri-mümkündür. Çünki sabah hər hansı bir addımla o düşüncəsini dəyişib, başqa bir iddiam, başqa bir nöqsan tuta bilər. Mən ümumiyyətlə cəmiyyətin qınağından çox ehtiyat edirəm. İndiyənə qədər də mövqeyim bu olub. Attığım addımlarda da həmişə onu qorumuşam. Siz xahiş edərdim konkret deyəsiniz ki, mən hansı antimilli, anti-insani hərəkətlərə yol vermişəm. Ümumi suallardan biz qaçıb konkretləşdirsək daha yaxşı olar. Mən suallara cavab vermirəm. Mən sadəcə sual verirəm. Mənim konkret, vəzifəm burada sual verirəm. Konkret sual versəniz, mən də konkret sizə cavab verəcəyim. Siz deyə bilərsiniz ki, Eldar Sabiroğlu, bax, bunu etmişsiniz. Siz sadəcə... Siz istəyirsiniz ki, mən... Yox, mənim üçün maraqlıdır. Bir mən daha... bu hökumətin yaranmasında... Bəli. Bu partiyanın, formalaşmasında kifayət dərəcədə əmək qoymuş adamım. İndi bunlar mənim əməyimi biraz vurdular, qınışladılar. Mən dönüm bu yoldan. Öz əxlaqımı doğrudan sığışdırmıram. Amma indi ancaq sizi yapın, yapın, yapın bəzi üzvləri. Savadı çox az olan üzvləri. Siz bilirsiniz də kimləri nəzərdə tuturam, Tahat Səmirəm. Mənə yəni olmazın heç bir həqiqəti əks etdirməyən o mövqələri nümayiş elətdirdilər. Məni daha çox düşündürən nədir? Və Prezident İlham Əliyevdən umacağım nədir? Bəlkə də onun mənim haqqımda ona elə informasiyalar veriblər, fikri dəyişdiriblər, başqa... Tanıyır mı şəxsən sizə İldar Bey? Şəxsən tanıyırıq. Və şəxsən onun mənə hörmət olub, mənim də şəxsən ona hörmətim olub və var. Mən sizə bir dənə indi sizin o sualınıza uyğun olaraq icazə verərsiniz. Buyurun, buyurun, sözsüz. 1997-ci ildə ilk dəfə olaraq Frans Pris agentliyinə mən belə bir müsahibə verdim. O müsahibədə qeyd etdim ki, o böyük siyasətə hazırdır. Onu Washington Post qəzeti də, New York Times, Frans Pris, Washington Times, Post qəzetləri çap elədilər. O zaman idi ki, böyük Heydərin balaca Heydər nəvəsi dünyaya gəlmişdi. Xatırlayırsınızsa, Eydər Əliyevin də qucağında rəhmətliyin indi olmasın, balaca Heydərin şəkili. Bəli. Parlamentdə foyədə mənlə görüşdü, təşəkkürünü bildirdi və mənə dedi ki, sənə bir hədiyyə vermək istəyirəm. Əlini saldı, qoltuq cebindən həmin şəkili verdi. Sənə bu hədiyyəni verirəm və arxasında da yazdı, Əziz Eldara xoş xatirə. Deyə bildim sözümü. Bəli. Durur evdə yəqin ki, həmin şəkil. Həmin şəkil durur. Özdə həmin şəkilə yenə əvvəlki sevgi ilə, əvvəlki münasibətlə yanaşıram. Münasibət dəyişməyib yəni? Qətiyyən dəyişməyib. Və dəyişməyəcək deyirsiniz. Bəli. Ancaq nədir məsələ? Məni düşündürən, məni qayğılandıran məsələ nədir? Necə ola bilir ki, Heydər Əliyevə söyənlər, Heydər Əliyevin əleyhinə ən yaramaz hərəkətləri törədənlər. Solçular, sağçılar, mərkəzçilər. Heydər Əliyevi öldürtmək üçün xaricdən killer belə gətirən adamlar. Hətta belə bağışlanılır və onlara vəzifələr verilir. Parlamentdə oturdulur. Mən heç bir vəzifədə umuram, heç nə də istəmirəm.
Lakin mənim oğluma bu cür münasibət göstərilir. Bu necə ola bilir? Nəyə görə Ramiz Mehdiyev bütün nəsli, əqrabası vəzifələrdə oturmalıdır? Kürəkəni böyük biznesin sahibi olmalıdır? Özünün fəlsəfi biliyi olmasa da, mən bunu tam səmimiyyətlə deyirəm, insanlar, o mənim partiya məktəbində, Ali partiya məktəbində 6-7 ay mühazirə oxuyub, sonra da çox yaxşı tanışam. Yəni, o bilik sahibi deyil, akademik ola bilirim. Qızı professor ola bilir. Xanımı professor zaf kafedra ola bilir, qızı da zaf kafedradır, kafedra müdürüm. Mənim oğlum isə bir yer tuta bilmir, amma mən sizə bir həqiqəti deyim. Rüfət öz ağlının hesabına test imtihanı verərək 100 ballıq şikaladan 80 bal toplayıb prokurorluq orqanlarına qəbul olundu. Göndərdilər onu Zərdaba. Bu da ona təsir edirdi. Amma dözürdü, deyirdi ki, eybi yoxdur ata, burada bizimkidir, burada rayondur. Dedim, oğul, sənin yəni etirazların düzgün qarşılanmaz, sənə deyərlər ki, ged orada işdə rayondur, orada bizimkidir, ölkəninkidir. Sonra yavaş-yavaş olar. Lakin 3 ildən sonra rotasiya edirlər. Hamını etdilər, onu etmədilər. 50 bal, 55 bal toplayan adamları Bakı şəhərində saxladılar. Çünki onların ya arxasında adamları var idi, ya da arxasında duracaq külli miqdarda pulları. Təəccüb etdirən məni budur. Mən Zakir Qalarov pis adam deyil. Pis adam kimi tanımam. Müraciət etmişsin mi onu rüfət məhsindən sonra? Çox, yox, müraciət etmədim. Çünki lazım bilmədim, münasibətim çox yaxşı idi. Belə situasiyalarda dostlar da, münasibət olanlar da bəzən baxırsan ki, qəddarlaşır. Ancaq öz işləri də özləri bilər. Haqq Allahın haqqıdır, ədalət Allahın ədalətidir. Bugün mənə yedirdirlər çəkdiyim zəhmətin əvəzini. Qoy etsinlər, nə olar ki? Həyat bununla qutarmır. Həyatın elə dərinlikləri var ki, onu indi görmək olmur. Ancaq Kamran əfəndi, buyurun. Məsələ bundan ibarətdir ki, oğlumun istəyirəm cinayətini dırnaq arası ona sübut etsinlər. Və mən də əllərimi qaldırım yuxarı, deyim ki, oğlum həqiqətən bir olub. Ola bilsin, onun üzünə başqalarını da qoysunlar. Bu mümkün aldı, bu cəmiyyətimizdə var. Bu nümunələri görmüşük. Bu nümunələri görmüşük. Digər siyasi məhbusların məhkəmələrində. Bəli, bəli. Onlarda da sabah da baş verə bilər. Birisi gün də baş verə bilər. Mən onu gözləyirəm və hiss edirəm ki, Rüfətin simasında bir rüşvətxor imici yaradıb insanların gözündən salmağa çalışırlar. Siz dediniz ki, sizdən... Mən bunu da qeyri-mümkün hesab edirəm. Zakir Qararova gələndə... Bəli. Münasibətlərimiz olub, pis münasibətlərimiz də olmuyor. Amma neynəsin ki, yazıq, bədbəx Ramiz Mehdiyevin qorxusundan addım ata bilmirdi. Siz yəni, üzr istəyirəm sizdən dönə-dönə. Bəzən münasibətlər qanunun üstündə dayanır. Bax, mənim oğlumu da həbsxanaya atdıran budur. Sözümü deyə bildi. Eldar bəy, son
Əvvəldə verdiyim sualı bir daha başqa formada vermək istəyirəm. Rüfəti bir mənalı olaraq cəmiyyət qəbul etmiş sosial şəbəkələrdə və mediada yəqin ki, siz də bunları oxuyursunuz, görürsünüz. Məhz sizin oğlunuz olduğu üçün ona inanmayanlar çoxdur. Bunun bir oyun olduğunu deyənlər var. Hansısa bir oyun və yaxud açması nəsə olan bir oyun. Mən, misal üçün, bilmirəm bunları, amma deyirlər ki, oyundur, qurulmuş oyundur. Rüfətin... Belə deyək, qoy həbs etsinlər, onlar da bu dağı görsün hətta deyənlər var. Yəni, müxtəlif fikirlər var bununla bağlı. Yəni, Rüfəti həbsini, Rüfətin səmimi olub-olmadığını sual altına qoyanlar var. Bir daha istəyərdim onlara cavabınızı. Bunlar sadəli fikirlərdir. Hətta siyasi məhbus məsələsində belə Rüfətin adının salınıb-salınmaması böyük müzakirə səbəb olub. Vicdan məhbusu və siyasi məhbus məsələsində. Sadəli fikirlərdir bunlar. Çünki ona görə ki, biz bu addımı atmaqla atabala nə fikirləşirdik? Qarşımıza hansı məqsədi qoymuşduq ki, buna çatmalıyıq? Çünki... Yox, deyirlər ki, belə bir atanın, yəni hakimiyyəti müdafiə edən atanın hakimiyyətə qarşı çıxan oğlu ola bilməz. Ona görə deyirəm, sadə löftülər. Çünki elə bir cəmiyyətdən yenə qədər yaşamışıq ki, bəzisi ailələrdə də bəzən dürüst addım atanda birisi, qonşu da heç bunu düzgün qarşılaya bilmir. Yəni, o şübhələri mən mənasını başa düşə bilmirəm. Rüfət öz bəyanatında dedi ki, mənim yaşamağa imkanım da, maşınım da, evim də, eşiyim də var. Bunu nə vadar edirdi və yaxud bizim bundan uduşumuz nə ola bilərdi? Mən bunu əgər dərk edə bilsəm və mənə bunu izah edə bilsələr, özümü çox xoşbəxt hesab edərəm. Çoxluq, azlıq kimin tərəfindədir? Onu da hələ mən müəyyən etməmişəm və bu fikirlər üzərində də özümü dayandırmaq istəmirəm. İşi, konkret işi, vəzifəsi, maşını, evi, normal şəraiti. Bəs onu nə məcbur edir hakimiyyətə qarşı çıxmaq? Onu məcbur edir, siz onun bəyanatını əgər oxumusunuzsa, yəqin ki, ondan bir məna çıxarda bilərdiniz. O özü qeyd edir ki, mən tamaşaçılara da mən söyləyirəm, mən indiki siyasətlə razılaşmadığıma görə tutduğum vəzifədən istifa verirəm və bu siyasi istifaya da güzəşt olunmadı. Rüfət sizin qarşınıza belə bir seçim qoysa, ya mən, ya bu hakimiyyət, ya sizin ideyalarınız, belə deyək. Hansını seçərsiniz? İnanmıram o elə bir seçim mənim qarşımda qoysun, çünki ona elə tərbiyə mən verməmişəm. Şirin də övlad. Bir daha. Təşəkkürümü bildirəm, Eldar bəy. Mən də sizə təşəkkürümü bildirirəm. Hər halda yəqin ki, bizim bu, mənim bu suallarından incimədiniz. Qətiyyən ləzzət aldım. Bu... Belə deyək, sosial şəbəkələrdə mənim ümumiləşdirib sizə ünvanladığım suallar edir. Çünki sizin suallarınızdan niyə mən razı qaldım? Sosial şəbəkələrdə və insanlar arasında gidən söz söhbəti açıqlığı ilə meydana qoydunuz. Mənə imkan yaratdınız ki, mən öz fikirlərimi söyləyəm. Bu mənada bir balans yaradaq. Mən hesab etdim ki, bir balansı bərabər yarada bildik. Mən sizlərə təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bütün ümumiyyətlə bir dəqiqəlik imkan versəniz. Buyurun, buyurun, buyurun. Mən jurnalistlərə təşəkkür etmək istəyirəm. Və media Rüfətin müdafiəsində xeyli dərəcədə əmək sərf etdi. Vaxtı ilə mənim həmən medianı tənqid etdiyim və başqa düşərgələri tənqid etdiyim şəxslər Rüfəti müdafiə etdilər, lakin mənim partiyamda olan adamlar isə bundan sevindilər. Hətta bəzi xəbərlər, sözlər işidirəm ki, gərək atasını da özünün yanına salaydılar. Bu, əxlaqdan kənar söz söhbət. Məni iki şey düşündürür.
Mənim nə topum var, nə tüfəngim var, nə də bu hakimiyyətin əliyinə danışmağa həvəsim var. Nə də istəyim var. Kamran, məni niyə aldatdılar? Mənə söz verdilər, oğlumu həbsxanaya göndərdilər bir saatdan sonra. Bu və ikinci, sonraki prosesdə də tamam qeyri-qanuni. Və belə fikirləşirəm ki, möhtərəm cənab prezidentə elə məlumatlar veriblər ki, onu da inandırıblar. Ancaq mən bütün keçmişləri nəzərə alaraq bir söz söyləmək istəyirəm. İlham Əliyevin hakimiyyətini bugün dəstəkləyirəm. Yenə. Ancaq ondan çox incimişəm. Və oğlumun zindana göndərilməsinə, əgər kimlərinsə sözünə inanıb, qərar veribsə, yenə də ona təşəkkürümü, sağ olumu çatdırıram. Təşəkkürümü bildirəm, Eldar mənim. Sağ olun. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün və ümid edirik ki, Rüfət Səfərov, iddia edirsiniz ki, haqsız həbs olunub, belə iddialar var. Bütün haqsız həbs olunanlar, xüsusən də bütün haqsız həbs olunan siyasi məhbuslar tezliklə azadlığa çıxacaq. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Salamat qalın.